Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Vel akibetu lil muttaqin ve sallallahu ala Muhammedin ve alihi tayyibin tahirin. Allahumme accil velikel ferac. Deməli, əzizlər, bizim o araşdırdığımız ki, bu dövr ki var, Abbasi xilafəti dönəminə düşür, qeybətin kiçik dövrü. Yəni bu 230-330-cu hicri illər arasındakı dövr İslam dünyasının həm də elmi, mədəni inkişaf dövrü də sayılır. Çünki bu dövrdə nəzərə görünəcək həddə elmi, mədəni dəyişikliklər baş vermişdir. Mütəfəkkirlər, din alimlərinin yetişməsi, dini elmlərin yayılması, intellektual münasibətlərin böyüməsi, müxtəlif elm sahələrində kitabların yazılması, məsələn, Əhl-i Sünnə tərəfindən götürsək, hədis elmi, məsələn, 3-cü əsrin əvvəllərindən sürətli inkişaf elədi. Məsələn, Əhl-i Sünnənin böyük mənbələri, məsəl üçün İbn Həmbəlin Müsnədi, Hicri 241-ci ilində, Daraminin Sünən kitabı Hicri 255-də, Buxarinin Səhih 256-cı ildə, Müslimin Səhih 261-ci hicri ilində, İbn Macənin Sünəni 273-cü hicri ilində, Əbu Davudun Sünəni 275-də, Tirmizinin Sünəni Hicri 279-cu ildə, Nəsainin Sünəni Hicri 303-cü ildə, məsəl üçün yazılmış kitablardır ki, bu sahəni əhatə edir, dövrləri. Fiqh məktəblərinə biz baxsaq, həmin bu dönəmlərə aiddir ki, bir sıra görkəmli sünni alimləri bu dövrdə yaşayıblar, ömürlərinin bir hissəsi bu dövrə düşübdür. Məsələn, məşhur 4-cü Əhl-i Sünnə fiqh məzhəbi, Həmbəli məzhəbinin banisi Əhməd ibn Həmbəl, Hicri 241-ci il məsələn, ki, bu əsrin ortalarına kimi yaşayıb, özünün ən böyük əsəri olan Müsnəd əsərini yazıbdır. Sonra Əbu Süleyman Davud ibn Əli Kaşani Hicri 270-ci ilə düşür vəfatı ki, bu əsrin fəqihlərindən olubdur. Hətta Zahiriyyə məktəbinin banisi kimi tanınan Şafiyinin şagirdlərindən olubdur. İdris Şafiyinin. Həmçinin Cəririyyə fiqh məktəbinin başçısı Muhammed ibn Cərir Ət-Təbəri özü Hicri 310-cu il götürək. Bu əsrin sonlarında yaşayan Əhl-i Sünnə alimlərindən olubdur. Amma əvvəlki Əhl-i Sünnə məzhəblərinə baxanda, yəni mövqe tuta bilməyibdir cəmiyyətdə. Əsas o 4 məzhəb ki, möhkəmlənibdir. Həmçinin başqa elm sahələrində də əsərlər yazılıbdır. Məsələn, İbn Səədin Hicri 230-da dünyasını dəyişib, Ət-Təbəqatul Kubra əsəri, İbn Əbu Şeybənin Əl-Musənnəf əsəri ki, Buxarinin müəllimi ustadı olduğu deyilən İbn Əbu Şeybə, Əhməd ibn Həmbəlin Fədailus Səhabə, İbn Səkkətin İsbatul Məntiq, İslahul Məntiq deyirlər, Cahizin Əl-Bəyan və Təbyan, misal üçün əsəri, həmçinin təkamül nəzəriyyəsi barəsində Cahizin yazdığı Əl-Həyəvanat əsəri, məsəl üçün özü ki, amma cəmaət çox vaxt bunu Darwinlə əlaqələndirir. Halbuki Darwinlə 2 əsr əvvəl Cahiz özü yazıbdır bu haqda. Sonra İbn Şibhin, məsəl üçün Tarixul Mədinə, İbn Quteybənin Uyunul Əxbar, Bəlazarinin Ənsabul Əşraf əsəri, Təbərinin tarix və təfsir kitabları, özü Təbəri Əbul Müfəssirin ləqəbi ilə ki, tanınır, təfsirçilərin atası. Yəni bu tarixlərə düşübdür. Hicri 230-dan ta İbn Səd gələ Hicri 230-da dünyasını dəyişir və Təbəriyə qədər, Hicri 310-a qədər bu aralıqda bu alimlər yaşayıb, əsərlər yazıb, böyük bir dönəmi əhatə edir. Həmçinin Əhl-i Sünnə bir qolu Mötəzilə məzhəbi genişlənibdir. 3-cü əsrin əvvəllərində götürüb baxsaq biz tarixə də Məmun, Mötəsil, Vasiqin himayəsi altında Mötəzilər aparıcı bir qüvvəyə çevrilir Abbasilər dönəmində və özlərinin rasional, yəni ağla, əqlə söykənən düşüncələrini və din üsullarını bu düşüncə əsasında yaymaqla məşğul olublar. Əbu Huzeyl Əlaf özünün kəlam elmindəki məşhur nəzəriyyəliklə Hüzeylə firqəsinin banisliğini qoyubdur. Əbul Həsən Xəyyat, İbn Ravəndi, Əbu Əmir Cahiz, Əbul Qasim Bəlxi ki, tanınmış o sahənin aqidə alimlərinin olubdur. Mötəzilənin məşhur şəxsiyyəti Əbu Ali Cəbai Hicri 303-cü ildə dünyasını dəyişibdir ki, Şiə alimlərinin bəhslərdə, diskussiyalarda, münazirələrdə şöhrət tapan alimlərinin olubdur. Mütəvəkkil Abbasinin dövründən hökumət mötəzillərə müxtəlif mövqedə olsa da, onlar 4-cü əsrin əvvəllərinə kimi aşkarda fəaliyyətdə olublar, tam rahat. Hətta mütəvəkkil tərəfindən ortaya atılan Quranın sonradan yaranması, yəni hadis olması fitnəsi də onların fəaliyyətinin qarşısını ala bilmədi.
Mü'təzilənin fəaliyyətin bu dövrdə genişlənməsi Əhl-i Sünnənin hədis alimləri müəyyən qədər küncə sıxışdırıldı, yəni Əhl-i Hədis firqəsi. Amma 3-cü əsrin ikinci yarısında məşhur Sünni alim Əbülhəsən Əşərinin meydana çıxmağı ilə onun Əbu Əli Cəbai Mü'təzili münazirələri, Habil Abbasi hakimiyyətin himayədarlığı ilə Əhl-i Sünnə arasında ənəvi hədisçilik meyilləri yenidən gücləndi. Ona görə də 4-cü, xüsusilə 5-ci əsr böyük qeyb dövrünün əvvəlləri artıq Əşarilər dövrü adlanır. Və şiəlik də təbii ki, bu dönəmdə elmi mədəniyyət fəaliyyətləri var idi. Məsələn, İraqda Kufə idi, Bəsrə idi, Bağdad idi, İranda həmçinin Qum, Reyl, Şapur, Mərv, Buxara, misal və bir çox müsəlman şəhərləri fəal elmi və mədəni mərkəzlərə çevrilmişdi. Bu şəhərlərdə atan şiə məzhəbli qəbilələr yaşayır, məsələn, yaşayırdı, şiələrin dini və ictimai rəhbərliyi vəzifəsini daşıyırdı. Onların arasında fəqihlər var idi, vəkillər var idi. Məsələn, Bağdadda Nubəxt qəbiləsi, Küfədə Ali Əyyan, Nişapurda Şadan qəbiləsi var idi, Səmərqətdə Vaqaş, Əyyaşı və onun həmçinin Kəşşi kimi tələbələri var idi. Məsələn, bu Vaqaşın Səmərqətdə olan Vaqaşın tələbələri idilər. Mərhum o Əyyaşı, Kəşşi, biri ricalla, biri təfsirlə məşhurdur camiyədə. Reydə Ağalı bu Uyəh qəbiləsi idi, Qumda Əşari qəbiləsi idi. Yəni, belə bir mövqeyə malik idilər. Əhalisi məzhəb baxımından qarışıq olan şəhərlərdə şiələr və onların məşhur qəbilələri, hətta xüsusi məhəllələrdə yaşayırdılar və bir-birinə daha çox dəstək olurdular. Bağdadda şiələrin məskunlaşdığı ən mühüm məhəllə şəhərin qərbində yerləşən və dəfələrlə müxaliflərin hücumuna məruz qalan Kərəx məhəlləsi idi. Vəkillik sisteminin, imamın və naibləri sisteminin, yəni nailiyyətlərindən biri də şiə cəmiyyətində elmi mədəni inkişafın yüksəlməyindən ibarət idi ki, həmin bu vəkillər şiələrlə İmam əleyhissalam arasında əlaqə yaratmaqla onların qardaşlıqları və qarşılaşdıqları münasibətlərdə həm istəyir dostlaşmasında, möhkəmləməsində, həm də qarşılaşdığı mədəni çətinlikləri aradan qaldırmaq, onların elmi suallarını cavablandırmaq üçün şərait yaradırdı. Yəni, şiələrin əvvəlki dövrlərdə imamlarla geniş əlaqələrə malik olması bu elmi mədəni inkişaf üçün zəmin idi. İmamlar əleyhissalam dönəmində, yəni şagirdləri, səhabələr arasında açıq-aşkar dərəcədə görünən alim yazıçıların yetişməsi buna da əyani sübut idi. Şeyx Tusi 10-cu imamın hədis nəql edən ravi və səhabələrdən 184 nəfərin, sonra 11-ci imamın əshabından məsəl üçün 102 nəfərin adını gətiribdir Rical kitabında. Bu şəxslər arasında alimlər, görkəmli müəlliflər var ki, özlərindən sonra çoxlu əsərlər qoyublar və imamların əleyhissalamın çoxlu hədisləri nəql ediblər. Məsələn, kiçik qeyb dövründə böyük bizim alimlərimiz var ki, məsələn, Qumda Əşəri qəbiləsinin böyüklərindən, şəhərdə hövzənin başçılarından, məsəl üçün Əhməd ibn Muhammed ibn İsa Əl-Qummi, İmam Hadi və İmam Əsgəri əleyhissalamın səhabələrini olubdur, 2 imamın. Adının şiə məzhəbinin ən məşhur və mötəbər 4 hədis kitablarındakı hədislərin çox sənədində gəlir. Kafidə, Mənlə Yaxtarul Fəqihdə, Təhsibul Əhkamda, İstibsarda, Rüktubul Ərbənin 4-ündə də var. Ki, çoxunun sənədində həmin şəxsin adı var və bu da onun etibarlılığından xəbər verir ki, həmçinin şagirdlərinin sayının çoxluğu onun yüksək elmi məqamını göstərir və 15 yazılı əsərinin adı qeyd olunubdur ricallarda. Məsələn, mərhum Nəcaşi Ricalda qeyd edir ki, 1-ci cildində onun tərcümə halında ki, 15 əsər yazıb. Sonra Abdullah ibn Cəfər Himeyri var idi, Hicri 310-cu ildə vəfat edib. Yəni, 2 imamın görkəmli səhabələrinin olubdur, kiçik qeyb dövrün böyük alimlərinin olubdur ki, böyük əsərlər yazıbdır. Ən əsasda Əl-Qaybədir, Qurbul İsnaddır, Tovqiatdır ki, imamın məktubları kimi kitabları göstərmiyorlar. Həmçinin Səd ibn Abdullah Qummidir, Hicri 299-da vəfat edib. Himeyri kimi kiçik qeyb dövrün tanınmış şəxsiyyətlərini olub. Şeyx Tusi rəhmətullahi aleyh Ricalda onun 11-ci imamın səhabələrinin olduğunu yazıb və 30 kitabın adını yazıb ki, bir neçə cilddən ibarət olan fikrin müxtəlif sahələrini əhatə edən Ər-Rəhm adlı, hətta fikri ensiklopediya yazıbdır. Onun Əl-Məqalət vəl-Firəq kitabı günümüzə çatmış yeganə kitabı da. Həmçinin İmam Cavad və İmam Hadi əleyhissalamın şagirdi olan Əhməd ibn Xalid Əl-Bərqi 110 ravidən hədis nəql edibdir və çoxlu kitabları var. İki rical kitabı da var. Onlardan da ən məşhuru Əl-Məhasin, Gözəlliklər adlı həmin o kitabdır ki, bizə gəlib çatıbdır. Şeyx Tusi Fehristində bunu gətirir.
Sonra Hüseyin bin Səid Əhvazi, qardaşı Həsən, dövrün böyük alimlərindən yazılan olublar. Bu iki qardaş İmam Rıza əleyhissalamı görübdür. İmam Hadi əleyhissalamın dövrünə kimi imamlardan dərs alıblar, görüşüblər. Kufədən Əhvaza köçdüklərinə görə onlara bu şəhərin adını uyğun deyiblər ki, Əhvazi. Bu iki qardaşın fiqh, təfsir, əxlaq sahəsində qələmə aldığı qeyd olunur ki, 30-a yaxın kitab var. Hətta Hüseyin Əhvazinin möminlərin və şiələrin vəsfində olan hədisləri əhatə edən Əl-Mümin kitabı günümüzə gəlib çatıbdır, çap olunubdur. Və adları çəkilən bu alimlərdən başqa İbrahim ibn Məhzi Əhvazi, Əhməd ibn İshaq Razi, Hüseyin bin Əşqib Qummi, Səhl ibn Ziyad Ədəmi, Əli bin Hüseyin bin Fəddal, Əli bin Rayyan Səlt, sonra Fəzl ibn Şahzan Şapuri, Əhməd ibn İdris Qummi, Davud ibn Qasım Cəfəri və s. Ki, iki imamın məşhur səxabələrindən və dövrün tanınmış alim yazıçılarına olublar ki, hamısı bu rical kitablarında geniş məlumatlar verilibdir ki, baxa bilər istəyənlər. Yəni, bu elmi nailiyyətlər imamların yol göstərməsi, istiqamət verməsi, şiələrin ardıcıl səyləri olmadan təbii ki, əldə edilə bilməzdir. Və nəticə də budur ki, kiçik qeyb dövrü öncəsi və kiçik qeyb dövründəki müsəlman cəmiyyətinin, xüsusən şiələrin siyasi, ictimai, mədəni vəziyyətinin təhlili İmam-ı Zaman Əcəllə Fərəcəhin qeybi çəkilməsinin səbəbləri barəsində də mühüm bir neçə məqama aydınlıq gətirir. Ki, məsələ budur ki, o dövrdə cəmiyyətin siyasi şəraiti qarışıq və təhlükəli idi. Həmçinin İmam Əleyhisselamın da təhlükəsiz yaşayış və şiələrin onunla əlaqə qurması üçün imkan yox idi. İmam Hadi, İmam Həsən Əskəri əleyhissalam həyatı və xüsusilə də 11-ci imamın qısa imaməti dövrünün təhlili bu çətin vəziyyətin bir növ göstəricisi olduğunu görür. Və aydın olur ki, imamın cəmiyyət arasında olması, müsəlmanlarla ona görüşməkdə məqsədi ilahi hidayətdən yaralanmaq. Lakin həmin təhlükəli şəraitdə bu məqsədə nail olmaq imkanı yox idi. Və şiə alimləri əvvəlki imamların ardıcıllarının səyləri nəticəsində şiə cəmiyyəti elə bir inkişaf mərhələsinə çatır ki, İslam və şiə maarifi üçün heç bir təhlükə olmur. Və o dövrdə mövcud olan elm və ictihat sistemi insanların zəruri ehtiyaclarının əksəriyyətini cavablandırmaq iqtidarında idi. Ki, istisna hallarda çətinliklə xüsusi nahiblərə deyilirdi və məsələ aradan qalxırdı. İmam Əleyhissalam tərəfindən verilən yazılı cavablara diqqət edəndə də bir daha şahid oluruq ki, ağaya Həzrəti Höccət Əcəllə Fərəcəhi ünvanlanan suallar köklü və həlli mümkün olmayan məsələlər olmayıb. Yəni, şiələrin İmam Əleyhissalamla dolayı yolla əlaqə qurma təcrübəsi və onların alimlərə, ayrı-ayrı məntəqələrdə fəaliyyət göstərən vəkillərə və xilafət mərkəzindəki xüsusi nahiblərə müraciət etməsi şiə cəmiyyətinin düşüncə və ictimai baxımdan İmam Əleyhissalamın qeybət çəkilməsinin səbəblərini və bunun daha məsləhətli olmasını anlaya biləcək səviyyə çatdırır. Ona görə də şiə alimlərinin səyləri və fəaliyyəti nəticəsində şiə cəmiyyəti bu dövrə müvəffəqiyyətlə daxil olur və sınaqlardan üzü ağ çıxıb ki, Allah indi inşallah bundan sonra da zühürə qədər üzü ağ çıxmağı hamımıza nəsib eləsin. Bu mövzular da bizi üçün həmin dövrü gedişatı bir növ xronoloji olaraq təhlil etməyimiz üçün vasilə olaraq düşünürəm və bu qədər kifayət eləyər. Və istəyirəm ki, bundan sonraki mövzularımız inşallah Həzrəti Höccətin Əcəllə Fərəcəhin 4 xas naibi haqqında məlumata yönəldək ki, inşallah onlar haqqında müəyyən məlumat bazası toplayaq və bilək ki, o şəxsiyyətlər kimdir, nəçidir, imam kimləri seçib və onların məqam və dərəcəsi hansı həddədir. Ki, biz inşallah ilk olaraq məqam baxımından birinci naibi ilə seçilən Osman bin Səid Əmri haqqında danışacaq ki, Rical-i Kişidə şəxs Həfs ibn Əmr adı ilə qeyd olunur ki, həmin bu Osman ibn Səiddir. Çünki mərhum Kişi və onun oğlu Muhammədi İmam Həsən Əskəri vəkil olaraq tanıtdırıbdır. Görünən ki, budur ki, Kişi Rical kitabında yəni, ola bilər ki, orada xətəyə yol veribdir, yaxud da hansısa bir nüsxə köçürdənin xətası olubdur. Ki, bu cür bir ad xətası eləyibdir. Yəni, bu kitaba baxanlar orada bu cür yanlışlıq kimi görüb səhv başa düşməsinlər. Xülasə, Osman bin Səid Əmri İmam Mehdi Əcəllə Fərəcəhin birinci naibidir. Və o bu vəzifəni İmam Hadi əleyhissalam, İmam Həsən Əskəri əleyhissalam dövründə də daşıyıbdır
və vəkillik institutuna bir növ belə deyək ki, sisteminə başçılıq edibdi. İlk başda gələn odur. O, İmam Həsən Əskəri əleyhissalamın şəhadətindən sonraki qısa dövr ərzində zamanı imamının naibliyi məsuliyyətini daşıyırdı. Yəni, bəziləri onu Əmmar ibn Yasirin nəvələrindən biliblər ki, məsəl üçün, mərhum Abbasov Tehrani Əzzəriyyədə bunu qeyd edir. Onun künyəsi Əbu Əmir, Əbu Muhammed, ləqəbləri Əl-Əmri, Əs-Səman, Əz-Zəyad, Əl-Əskəri. Bu cür ləqəblər olub. Və 3 ləqəb də onu göstərir ki, belə deyirlər ki, alimlər, özünün imamlarla əleyhissalamın əlaqəsini gizli saxlamaq üçün xalq arasında yax satmaq peşəsi ilə məşğul olurdu ki, bunu göstərsin. Əldə olan dəlillərə görə Osman bin Səid Əmri 3 Əhl-i Beyt imamının, İmam Hadi, İmam Həsən Əskəri və İmam Zaman Əcəlallah Fərəcəh əleyhissalamı görübdür. Və bəziləri onun İmam Cavad əleyhissalamın səhabəsi olduğunu da deyibdir. Amma təbii ki, o xətalıdır deyilir. Çünki onun dəqiq olmayan vəfat tarixi, çünki təqribi deyilir ki, kiçik dövrün əvvəlində təqribi Hicri 275-ci il. Ki, bir insan təbii ömrü nəzərə alsa, onun 200-cü Hicri ilində anadan olduğunu təxmin etmək olar. Ki, 200-də doğulub, 275-də vəfat edir, 75 il yaşayıb deyək, təqribən. Belə halda İmam Cavad əleyhissalamın imaməti illərində o uşaqlıq, yeniyetməlik dövrünü yaşayıb, imamla ünsiyyəti yaxud yoldaşlığı mümkün olması da normalda vəkili və yaxud səfiri ola bilməz deyirlər. Ona görə də İbn Şəhrəşubun Əl-Mənaqib əsərindəki fikri qəbul edilmir alimlər tərəfindən. Mahiyyət budur. Çünki İmam Cavad əleyhissalam imamət dövrü Hicri 203-dən Hicri 220-ci ilə qədər olubdur. Ona görə də yəni, bu argumentlərə görə alimlər onun o dövrdə həm nasiri olsa belə vəkil və yaxud da səfir olmağını təsdiqləməyiblər ki, bu nəzər zəif bir nəzərdir deyiblər. İbn Şəhrəşubun nəql etdiyi. Osmanın imamlar yanında məqamı böyük olubdur. İmam Hadi, İmam Həsən Əskəri əleyhissalam ki, İmam Mehdəcəl və Fərəcə, Osman ibn Səidin barəsində ki, dediyi mətnlər ki var bizə çatanlar, onu göstərir ki, çox əzəmətli bir məqam sahibi olub. Məsələn, İmam Hadi əleyhissalam onun haqqında deyir ki, Həzə Əbu Əmrin Əs-Səqatul Əmin ma qaləhu ləkum fəənni yəquluhu və mə əddahu iləykum fəənni yüəddihi. Deyir, etimadlı və əmanətdar siqə olan şəxs Əbu Əmir hər nə desə mənim sözümü deyib, hər nə çatdırsa mənim tərəfimdən çatdırıbdır. Sizlərə yəni mənim tərəfimdən deyibdir. Yəni o cür imam onu vəsf edir. Hətta İmam Həsən Əskəri əleyhissalamdan var ki, Əbu Əmir keçmiş imamın zamanında etibarlı şəxs olub və mənim həyatda olduğum dönəmdə də bu cür siqədir, yəni etibarlıdır. Və bu ölümündən sonraki dövrdə də belə olacaq. O sizə hər nə desə mənim sözümü deyib və sizə hər nə çatdırsa mənim tərəfimdən sizə çatdırmış olacaq. Hətta İmam Həsən Əskəri əleyhissalamın övladı İmam Zaman Əcəlallah Fərəcəhin özündən sonra canişin olması, imam olaraq tanıtdırdığı 40 etibarlı şəxsdən biri olub. İmam ki, 40 nəfərə deyibdir ki, bu övladım var və sonraki sonuncu höccətdir. Həmin o gizli olan, deyilən sirrin içindəki o 40 nəfər olubdur yalnız. Oradan biri də həmin bu əzəmətli Osman ibn Səid Əmir olubdur. Yəni bu həmçinin onun naibi olmasının dəlilləri də mövcuddur ki, hansı dəlillərə əsasən qəbul edirik ki, imamın naibi olubdur. Bunu da inşallah ömür vəfa eləsə, növbəti bəhsdə də danışarıq. Elhamdülillah Rabbil aləmin.